yerli icra hakimiyyəti orqanlarına göstəriş cənab prezident tərəfindən verilib ki, şahid ailələrinə və qazilərə həmişə diqqətli olsunlar. Amma müəyyən bələdiyyələr var ki, bu məsələdə mən deyərdim ki, öz büdcələri hesabına bu məsələləri həll etmək istəmirlər. Kifayət qədər büdcəsi olan bələdiyyələr var. Bələdiyyələrin hesabatda daha çox diqqət yetirmək torpaq sahəsi məsələsidir. Mən baxıram, hesabatda da əsas məsələ torpaqların satılması, hərəcə verilməsi və s. Bələdiyyələrin yalnız torpaqla deyil, digər sosial sahələrin də məşğul olmasına böyük ehtiyac var. Hədə mən bir dəfə də hesabatda görməm ki, hansısa ki, bələdiyyə hansısa bir kəndə su çəksin, hansısa bir kəndə məktəb tiktirsin, hansısa bir kəndə uşaq baxçası tiktirsin və s. Artıq bələdiyyənin statusunda bu dəyişikliklər ediləcəksə, onların maliyyə məsələlərində müəyyən artımlar varsa, artıq bələdiyyələr yalnız torpaqla deyil, digər sosial məsələlərlə də məşğul olmalıdır.